علي فصاحة علي بلاغة علي كرامة مولا. Ayət namazı 2 rəkətdir və hər rəkətində 5 rüku vardır. Onun qılınma qaydası belədir. Niyyətdən sonra təkbir deyib bir həmd və bir surəni tam oxumalı, rükuya getməli, rükudan qalxıb yenə də bir həmd və bir surə oxumalı, sonra rükuya getməlidir. Beləliklə, bu işi 5 dəfə təkrar etməlidir. 5-ci rükudan qalxdıqdan sonra 2 səcdə etməli, ayağa qalxıb 2-ci rəkəti də eyni ilə 1-ci rəkət kimi yerinə getirməli, təşəhhüd və salamı deyib namazı qurtarmalıdır. Ayət namazını başqa cürdə qılmaq olar. Niyyət, təkbirətül ihram və həmddən sonra bir surəni 5 yerə bölsün. Bir və ya birdən artıq ayəsini oxuyub, rükuya geçsin. Sonra qalxıb həmdi oxumadan o surənin 2-ci hissəsini oxusun. Sonra rükuya geçsin. Onun qılınma qaydası belədir. Allahu Əkbər. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhtina sıratal mustaqim. Sıratal lezine en'amte aleyhim. غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم الله أكبر سبحان الله سبحان الله سبحان الله الله أكبر قل والله أحد الله أكبر سبحان الله سبحان الله سبحان الله Allahu Ekber, Allahu Samed, Allahu Ekber, Subhanallah, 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 Allahu Ekber, Lem Yelid ve Lem Yulad, Allahu Ekber, Subhanallah, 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 Allahu Ekber, Ve Lem Yekun Lahu Kufuvan Ahad, Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhtina sıratal mustaqim. Sıratal lezine en'amte aleyhim. Gayril mağzubi aleyhim veladzallin. Bismillahirrahmanirrahim. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Kul vallahu ahad. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Allahu Samed. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Lem Yelid ve Lem Yulad. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Ve Lem Yekun Lahu Kufuvan Ahad. Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Rabbena atana fid dunya hasana ve fil ahireti hasana ve qina azaben nar bi rahmetke ya erhamer rahimin. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber.
Subhanallah, Subhanallah, Subhanallah. Allahu Ekber. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Allahümme salli ala Muhammedin ve Ali Muhammed. Esselamu aleyke eyyühen nebiyyü ve rahmetullahi ve berekatuhu. Esselamu aleyna ve ala ibadillahis salihin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allahu Ekber, Allahu Ekber. اللهم اغفر لي الذنوب التي تنزل البلاء